Salam əziz dostlar, balıqçılar. İnşallah gəlmişik qamış qırmağa. Bəzi dostlar bizə demişdi ki, bəs bu qamışı qarğını qıranda çəkib göstərsiniz. Nə vaxt qırmaq lazımdır, hansı qarğını qırmaq lazımdır. İnşallah bizə gəlmişik. Bizə indi bir-bir göstərəcək. Bax belə nəsə qamışlardır. Hansını qırmaq olar, hansını qırmaq olmaz. İnşallah izləyin. Görəsiniz orada və öyrənəsiniz. Bax gördüyünüz kimi bax belə uzun qamışlardır. İndi biz bunu çalışacaq ki lap kötü tərəfindən dibindən yer eləyib kəsib götürək. Və hansını götürəcəyimiz də inşallah deyəcək. Bax gördüyünüz kimi dostlar, bax bu aşağı tərəfindən, lap dibdən, düğündən lap dib ucu torpağa az qalır. Bu torpağın yuxarısından buradan düğün var. Düğündən 5 santı aşağıdan, bax kəsəcük, götürəcük. Bax belə, kəssim, bunu göstərəcəm. Gördüyünüz kimi bax dostlar. Kəsəndə fikir verin, düzcüyünə fikir verin bunu. Biraz əyrisini düzəltmək olur. Onu da indi inşallah sizə istiqamətləndirəcəm. Orada görəcəksiniz. Bu erkəkdir. Fikir verin, bu qamışların baş tərəfində bax belənsə bir saçaqları var. Bu saçağı olanlardan dəri. Niyə görə? Çünki bu qamışdır. Bunların düğünü yaxın-yaxındır. Yaxın düğünü olanlar amortizasiyası güclü olur. Bax görürsünüz, düğünlər yaxın-yaxın. Dişilərdə isə dişilərdə uzun olur. Bax belə olur. Ona görə də çalışın bu düğünləri yaxın olanları seçin qırın. Bunu da bilmək üçün yenə deyirəm. Baş tərəflərinə baxırsınız, beləncə saçaqları var. Adətən biz sarı suya gedəndə balığa, göllərə gedəndə, lotkeylə girürük. Bunlar çox effektlidir. Çox effektlidir və bunlardan istifadə edirik. Yəni bambukdur, sonra nə bilim, o maqazində satılan çubuqlar var içindən çıxmaq. Onlar effekt vermir lotkada. Bunlar daha yaxşıdır. Dostlar, qardaşlar, bəs xahiş elədi ki, çəkin. Bizə də görsədim, haçan qırmaq olar, nə vaxt qırmaq olar. Bilin ki, bunu fevral ayında dərilməlidir. Yalnız fevral ayında. Bu şaxta görməlidir qamış. Qamış şaxta görməsə, yəni bərk olmayacaq. Mart ayında dərsiz, aprel ayında dərsiz. Bilirsiniz ki, bu aylarda ağacların oyanan vaxtıdır. Ona görə də qamışı bu aylarda dərsəniz, baş tərəfləri yumuşaq çıxacaq. Yalçın da orada şaqqalıyır. Yavaş yavaş. Bax, bu sahənin də, bu yerin də yiyəsi və bu kişidir. Allah olsun balıqçılara. Adın nədir? Nihat. Nihat bəy, gələcəyin balıqçısı. İnşallah, öz sözünü deyəcək gələcəkdə. Bax, bu yerin sahibi, Nihat kişi. Yalı! Salam mələşin. Yalı, nətədir vəziyyət? Şükür Allaha görə. Təhlükəsin, gözlə, ehtiyatlı ol. Yəni, biraz ehtiyatlı olun, əlcək yeyinun, bu işləri görəndə. Əlcəsi mümkündür. Salam aleyküm. Samir Gül Məmmədov, qardaşımız. Allah kömək olsun. Balıqçı, ovçı. Qaldı, qaldı, sağ ol. Hamı deyir ki, qarğın nətər qırırlar. Biri qırır, biri təmizləyir, biri də zilir, bağlayır. Bunu da görsət də, bax. Bax, bunu qırdıq, bu saçaqların, amma bunu təmizləmirsən. Sağ ol. Bu qalmalıdır, qurumalıdır. Bir də iyun ayında, iyun ayında. Yəni, biz 10 dənə, 15 dənə qırırıq, 2 il, 3 il istifadə edirik. Yəni, bax, yuxarıda, inşallah, bax, yuxarıda işarə gələcək, işarəsi. Yəni, orada qarğının əyrisini necə düzətmək lazımdır, bunu necə təmizləyirik, yılqasın ciyələri necə bağlayırıq, sonra istilik verərək düzlüyü necə düzəldirik, həmin o dediyim işarədən daxil olub baxa bilərsiniz. Beləsinə edirsən, bax, bu formada... Bu formada təmizləyirsən, qalbıransın,
Bak bu qabığı qalsın üstünde. Düz iyun ayına kimi bunu təmizləməməlisən. Öz qabığında qalıb qurumalıdır. Quruyandan sonra iyun ayının ortalarında, özdə qaranlıq yerdə. Ya da kölgədə, gün düşməyən yer olsun. Quruyandan sonra həm yüngülləşəcək, həm də ki çar təmələ gəlməyəcək. Əgər indidən təmizləsiniz, qoysunuz günəş altına və yaxud bir yerə, o həmin o təmizlənmiş hissələr başlayacaq çartlanmağa. Yəni o yararsız olacaq. Öz koduna qaranlıq yerdə qurmalıdır, qabığında. Bu şeylərə diqqət edin. Nəzər, İnşallah. Dostlar, sarı suya gələndə bax bu qarğılardan istifadə etmək lazım. Bundan. Amma yuxarıdakı tok var. Tova iki dəyə vurdu be. Qamışı qaldıranda. Yalsın bu ne? Niyə sən bevdə qarğını? Bu sən 5 il atasın. Bir 5 il bu atasın ha? Nə? 10 yaş tamamdır. İsmailov, xeyirli olsun. Xeyirli olsun. Qəşək. Aha. 2 il, 3 il. İstədəcük. Rahat. İnşallah. Allah bütün balıqçıların balığını yetirsin. Amin. İnşallah hazırlaşırıq. Amin. Yəni deyir, yayın malı qışda hazıra, qışın malı yayda. İndi biz de balıq sezonu bilirsiniz, aslında yay payız aydı. Qışda hazırlığımızı görürük. Tamam, kes. Allah balığınızı yetirsin. Amin. İnşallah təmizləyəndə də bir dənə məlumat verərsən, var. O barədə var. O barədə məlumat vermişəm. İnşallah yuxarıda işarə gələcək. İyi işarəsi. Həmin qarğını hazırlanmağa, əyrisiz, jilkanın bağlanması, tiyanın bağlanması. Necə hazırlamaq lazımdır? Paplavokun düzəlməsi işarə gəldi, həmin o işarədə bir baxa bilər. Hələlik, inşallah, bax bu qarğılarla, sarı suda, sınıf körpüdə, ölüm adasında, müxtəlif göllərdə gözəl balıqlar tutur. Hələlik, gələn çəkilişlərədir. Hökmən, videoya like, paylaşmağı və kanala abunə olmağı unutma. Hələlik.